The music you're hearing is from Üzeyir Hacıbeyov's legendary musical opera, Arşın Malala. Üzeyir Hacıbeyov, the creator of the first opera in the East, also authored and composed this musical comedy. First laid out in 1913, Üzeyir Bey directed the first official movie rendition in 1945. The film's been translated into 86 languages and has been showcased in 136 countries. Üzeyir Hacıbeyov şergide ilk operanın yaradıcısıdır. Arşın Malala filminin dönövrəsi ilk dəfə 1913-ci ildə qoyulmuş və 1945-ci ildə artıq ekranlarda göstərilmişdir. Filmin həm müəllifi və bəstəkarı Üzeyir Hacıbeyov, rejissoru isə Rıza Tahmasibdir. Arşın Malala filmi 86 dildə tərcümə edilmiş və dünyanın 136 ölkəsində uğurla nümayiş etdirilmişdir. İlk dəfə olaraq Kanada səhnəsində Arşın Malala əsəri Təbriz Azərbaycan ansamblının təqdimatında baş tutacaqdır. Aprel ayının 16-sında Meridian Art Center-də saat 6-da. Ladies and gentlemen, for the first time on the Canadian stage, Arşın Malala will be hosted by the Tabriz Azerbaijani Music Ensemble. So mark your calendars for April 16th at 6 p.m. at the Meridian Arts Center. Arşın Malala. Eğer sizler de buna canlı şahit olmak isterseniz de bu çok rahat bir iştir. Ela filmde değildiği kimi. April'in 16'sında Meridian Arts Center'dan bir bilet al, gel buluşa. If you want to witness this event live, it's not hard. Just like a movie, buy your tickets from April 16th at the Meridian Arts Center. Vesselam, şüt tamam. Malala.